Muğənni Xatun Əliyeva öz adını əlinə yazması ilə diqqət çəkib. Sənətçi xalq artisti Ağadadaş Ağayevin oğlu Seymurun toy məclisində Axşam Az obyektivinə tuş gəlib. Geyimindən danışan Xatun, bir vaxtlar bununla şou qursa da artıq dəyişdiyini bildirib. Heç vaxt qiymət deməyi sevmirəm. Bunu mən geyinirəmsə qiymətsizdir. Safı oxuyuram. O səhfləri çoxdan etmişəm. İndi onları düzəltməklə məşğulam. Sənətdə küsülü olduğu müğənnilərdən danışan ifaçı hamını bağışlayıram. Ölümlü dünyadır kin insanın özünü yeyir. Çalışdığım qədər bu aləmdən uzaq dururam. Hardasa sənət dostlarım məni görürsə əzizliyirlər. Səhfini başa düşən könlümü alır, sözlərinə əlaf edib. Xatun onun ifasını tənqid edən Əminə Şirinə cavab verib. Ondan də incibərəm. Hələ ondan sonra hardasa qarşılaşmamışıq. Mən də vaxtında böyüklərin, məşhurların adını çəkmişəm, bilməmişəm. O da yəqin ki, bilməyib. Qeyd edək ki, Əminə Şourun proqramında Xatun Haqda zümzümə edənlərin sırasındadır. Səsini bəyənmiş İfə etmək başqa bir şeydir. Zümzümə etmək başqa. O zümzümədir, nəinki ifa. Hansı bir ifası var? Canlı bir ifası var efirlərdən. Təəccübləndirilməni xahiş edirəm. Sözlərini söyləmişdi.